Şuşa infrastruktur baxımından demək olar ki, tamamilə geridə qalmış bir şəhərdir. Düşmən orada bir daşı daş üstə qoymayıb, bir bina tikməyib. Özləri üçün bir neçə villa tikdirib. Villanın biri o xunta başçısına, biri isə deyilənə görə Ermənistan rəhbərliyində təmsil olunan zəngir rüşvətxor məmura məxsusdur. Mənfur düşmən 28 il ərzində orada ondan başqa bir dənə də bina tikməyib. Bu sözləri prezident İlham Əliyev Aydın Kərimov prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi təyin olunması ilə əlaqədar video formatda qəbul edən zaman deyib. Yollar bərbad, binalar dağılmış, hər tərəf xozanlıq, zirzibil, çirkin köşklər. Olan qalanı da dağıdıblar. Bir daşı daş üstə qoymayıblar. Ancaq istismar ediblər. Bundan sonra gəlib deyirlər ki, Şuşa erməni şəhəridir. Onun adını da dəyişdirməyə cəhd ediblər. Ona görə infrastruktur layihələrinin icrası əlbəttə ki, birinci məsələdir. Bununla paralel olaraq şəhər salma işləri düzgün aparılmalıdır. Siz bu təyinata qədər Dövlət Şəhər Salma və Arxitektura Komitəsində işləmişsiniz, təcrübəniz var və əminəm ki, bu işlərə rəhbərlik edəcəksiniz. Tarixi dini abidələrimizin bərpası ilə bağlı konkret proqram işlənilir. Müvafiq göstərişlər verilib. Heydər Əliyev fondu bu məsələyə fəal qoşulubdur və eyni zamanda Mədəniyyət Nazirliyi, digər aidiyyəti qurumlar, yaşayış fondu təftiş edilib. Yaşayış fondunun böyük hissəsi yararsız vəziyyətdədir. İşğal dövründə Şuşada təqribən maksimum 2-3 min adam yaşayırdı. Ermənilər nə qədər çalışsalar da Şuşanı məskunlaşdıra bilməmişdilər. Halbuki xaricdən gətirilmiş erməniləri orada yerləşdirməklə hərbi cinayət törətmişdilər. Bütün bu aksiyalar təbliğat xarakteri daşıyırdı. Orada yaşayanların böyük hissəsi hərbçilər və onların köməkçiləri idi. Yaşayış fondunun təftişi mütləq daha müfəssəl aparılmalıdır. Birinci təftiş aparıldı. Əlbəttə ki, ondan sonra bərpa işləri aparılacaqdır. Biz Şuşanı dünyanın ən gözəl şəhərlərindən birinə çevirməliyik və çevirəcəyik. Mən bu sözü vermişəm və bu sözümü də icra edəcəyim.